Polşada yeni prezident seçilib. Karol Nawrocki. Hazırda onun görüntüsünü görürsünüz. O, rəqibi Rafal Trzaskowskini cəmi 1% səslə üstəliyib və prezident olub. 50% Karol toplayıb. Rafal Trzaskowski isə Varşava meri cəmi 49% səs toplaya bilib. Halbuki Rafal birinci turda qalib gəlmişdi. Son turda isə Karol Nawrocki üstünlüyü ələ alıb. Bəs Karol Nawrocki kimdir? Polşa və əcnəbilər üçün nə kimi təsir ola bilər? O, açıqlamalarının birində Polşada yaşayan 1 milyondan çox Ukraynalının məhz Polşa hesabına dolandıqlarını bildirmişdi. O, Ukraynanın NATOya daxil olmasına qarşıdır və Karol Nawrocki ABŞ prezidenti Donald Trumpla eyni fikirlərə sahibdir. Karol Nawrocki ölkədə vergiləri azaltmağı, səhiyyə və təhsildə ilk olaraq polyaklara üstünlük veriləcəyini söz verib, ailələrə və fermerlərə çoxlu güzəşt vəd verib. Nawrockinin prezident seçilməsi ilə Polşa miqrasiya siyasəti daha ciddi dəyişə bilər. Əsasən qeyri-legal miqrantlara əhatə eləyəcək bu dəyişikliklər. Proqnozlara görə sərhədlərdə yoxlamalar güclənəcək, humanitar və siyasi miqrantlarla bağlı məhdudiyyət artacaq. Yəni, çox ciddi əsas olmasa, sən siyasi qaçqın statusu ala bilməyəcəksən. Əmək miqrantlarına gəldikdə isə, əsasən Polşa həqiqətən lazım olan sahələrdə işçilərə yol açılacaq. Bu da həmin sahələr üzrə gələnlərin viza almaq şansını yüksəldəcək. Bura tikinti, zavod, fabrik, IT, yaşlılara qulluq və s. kimi işlər daxildir. Rəqəmsal və bürokratik əngəllərin aradan qaldırılması gözlənilir. Yeni prezident Karol Nawrocki konservativ və evroskeptik bir siyasətçidir. Yəni, Avropa Birliyinə o qədər də meyilli deyil. Onun miqrasiya ilə bağlı əsas siyasəti daxili stabilliyi və sərhədləri gücləndirməkdir. O, eyni zamanda miqrasiya paktına da qarşıdır. Bəli, bu əcnəbilər üçün heç də yaxşı səslənmir. Amma gəlin araşdıraq. Miqrasiya paktı nədir? Avropa Birliyinə daxil olmuş ölkələrin miqrantlarla bağlı qəbul etməli olduğu bir razılaşmadır. Yəni, bu paktı qəbul etməyən ölkələr Avropa Birliyindən çıxmaq təhlükəsi yaşaya bilərlər. Sizcə bu Polşaya lazımdırmı? Məncə xeyr. Niyə? Çünki Polşanın son illər sürətli inkişafı əsasən məhz əcnəbilərin hesabına baş verir. Özü də Ukrayna-Rusiya müharibəsi fonunda Polşanın Avropa Birliyinə daha çox ehtiyacı var. Belə, ümumiyyətlə Polşa ilə bağlı hər hansı bir sualınız olarsa, legalizasiya və s. buyurun yazın, mən də cavablandırmağa çalışacağım. Sağ olun.